Azərbaycan İldənizlər Dövlətinin yaranması. Burada nəticə əlaqələri əsas soruşulur. Kənd təsərrüfatının inkişafını tənəzzülə uğratdı. Səhv variantdır. Eldənizlər dövlətinin yaranması kənd təsərrüfatının inkişafına müsbət təsir edir. Məhsuldar qüvvələrin inkişafını daha da sürətləndirdi. Doğru variantdır. Azərbaycan şəhərlərinin beynəlxalq ticarətdə rolunu daha da artırdı. Bu, Azərbaycanda yaranan sabitliklə bağlıdır. Doğru variantdır. Ölkə daxilində iqtisadi əlaqələrin zəifləməsinə səbəb oldu. Səhv variantdır. Ona görə də 4 dözünü doğrultmur. 5. Azərbaycan intibah mədəniyyətinin formalaşması üçün əlverişli zəmin yaratdı ki, bu da doğru variantdır. Beləliklə, testimizin cavabı 2, 3, 5, C variantı alınır.